Murad Aşıl Mahmud'un Mən Kiməm şeirini demək istərdim. İcazənizlə. Gör dünyaya gəldi getdi neçə canlar mən kiməm. Neçə şahlar, neçə xanlar, həm xaqanlar mən kiməm. Kimlər gəldi, kimlər getdi, kimdən qaldı nişanə. Xaç oldular vaxt çatanda yer insanlar mən kiməm. İskəndər də axtardı taxtı Abu Zəmzəmi. Amma Xızra qismət oldu, çatdı ayrılıq dəmi. Əzrail də əldə dəryal, insan yaşı bir dəmi. Bu hikməti əzəl gündən, tarif anlar mən kimə. Dur burda. Ölçün zam qurulanda keçər sıratdan çətin. Ahumane heysanlar çəkən dünya ləzzətin. Məskunlaşıb mələklərlə qarın qadar cənnətin. Zikr edilir göndər kanlar həkimə. Qabil olma yeri göyü yaradan var, Quran var. Bir Allahın haq yolunu düz göstərən Quran var. Məşər günü ümmətinin qabağında duran var. Nəməli düz haq şəlamı oxuyanlar həkimə. Yaranmışın apardığı bir savabdır bir günah. Qismətinə nə düşəcək Aşıl Mahmud Allaha fəna. Çalış səni qul etməsini öz vətəma. Orada cavab verəcək deyil onlar mən kimə. Come on, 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 come on
Oxumağa gəlsin olsun. Kim istəyirsən gəlsin. Gəl yanımda. Allah dedim ki, Allah Taala 11 iqlimin keçmişin Şirvanı bəxş edir. Allah rəhmət eləsin cəm edənlərə. Davud müəllim dedi ki, fil 7 ildə bir dəfə bala verir. Amma təmiz və saf bala verir. Filin balası fil olar. Bizim Şirvan torpağı hər 50 ildən bir, hər 100 ildən bir cəmiyyətimizə, xalqımıza, Azərbaycanımıza elə bir uğur bəxş edir ki, dünyada tanınmış. Və Allah Taala müqəddəs öz kitabında yazır ki, alim öldü, alim öldü. Yəni alim peyğəmbər səviyyəsindədir. Bir alimin qələmi 60 min şəhidin qanına üstündür. Və Allah Taala bu dövrdə ki, bu torpağa çox güclü nemətlər yetirmişdir. O nimətlərdən, o sərvətlərdən də biri Allah qən-qən rəhmət eləsin, rəhmətli Aşıq Abbas idi. Allah rəhmət eləsin cəm ölənlərə, Allah rəhmət eləsin Əli Kərim oğlan. Şamaxının Karva kəndindən olan Əli Kərim oğlan, çox gözəl balama ustası olan Əli Kərim oğlan nəvəsi bu günləri Kəvakib bizim məclisimizdə iştirak edir. Biz onun da bu gözəl məlahətli səsin eşitmək istərdi. Duyurub gəlib öz xeyir duasını versin, öz ürəyi istədiyi bir şey olsun bizim üçün.